Elə ağrıladı. Elə ağrılı. Susasan, səsindən duyan olmaya. İtə də, qurda da yiyə çıxasan, sənin bu dünyada yiyən olmaya. Ağlayıb qalasan divar dibində, yanından keçənlər baxıb keçələr. Ayağına dolaşan bir ac, bir ac pişik tək ömrünə dolaşa. Qara gecələr. Səhər gözləyəsən, səhər gəlməyə. Səhər gözləyəsən, səhər gəlməyə çırpına gözünün yaş qapaqları. Lələ əvəzinə bir qələm sala, ovcunun içinə quş qanadları. Bir məktub yazısan gül yarpağına. Gəlməyən səhərə pay göndərəsən. Göyünü itirmiş uşaqlar var ha. Onlara bir parça göy göndərəsən. Elə ağrılıdır. Kiritməyələr, ağlayıb hönkürüb, sonra güləsən. Bir dizin qalanda qucaqlamağa, başını dizinə qoyub, öləsən.